Böyük itki veren Rusiya qüvvələri Belarus və Rusiyaya qayıtmağa məcbur olublar. Bu haqda Britaniya kəşfiyyatı məlumat yayıb. Məlumatda bildirilib ki, Rusiyanın Donetsk və Luganskdakı hücumlara diqqət yetirməsi görünür onun birdən-birə çox əhəmiyyətli hücum xəttini var gücü ilə saxlamağa çalışmasının susqun etirafıdır. Böyük itki veren Rusiya bölmələri ehtiyatları yenidən təşkil etmək və artırmaq üçün Belarus və Rusiyaya qayıtmağa məcbur olublar. Bu fəaliyyət Rusiyanın onsuz da gərgin vəziyyətdə olan logistikasına əlavə təzyiq göstərir və Rusiyanın Ukraynadakı ön bölmələrini yenidən təşkil etməkdə hansı çətinliklərlə üzləşdiyini nümayiş etdirir. Rusiya çox güman ki, məhdud yerüstü manevr imkanlarını kütləvi artilleriya və raket zərbələri ilə kompensasiya etməyə davam edəcək, məlumatda vurğulanıb.